Bəzi kütləvi informasiya vasitələrində Azərbaycan ordusu hərbi qulluqçusunun Füzuli rayonu istiqamətində güya mina patlaması nəticəsində həlak olması barədə məlumat yayılıb. Kanal 13 xəbər verir ki, hadisə ilə bağlı Müdafiə Nazirliyindən müsavat.com-a bildirilib ki, Ağdam rayonu ərazisində yerləşən hərbi hissələrdən birində xidmət keçən hərbi qulluqçumuz Musayev Səhman Qəşəmoğlu fevralın 27-sində səhər saatlarında mina patlaması nəticəsində deyil, İlkin məlumata əsasən, təhlükəsizlik qaydalarının pozulması nəticəsində həlak olub. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçunun yaxınlarına dərin hüzünlə başsağlığı verir. Bir daha kütləvi informasiya vasitələrinə müraciət edərək bildiririk ki, Müdafiə Nazirliyi tərəfindən rəsmi təsdiq olunmayan məlumatları ictimailəşdirməsinlər deyə məlumatda bildirilir.